Dəyərli tamaşaçılar, icbari tibbi sığorta ilə bağlı xidmətlər zərfinə süni mayalanma və orqan köçürmələri ilə bağlı məsələlər də əlavə oluna bilər. Bununla yanaşı, ölkədə icbari sığorta tam tətbiq ediləndən sonra həkimlərin də maaşı artacaq. Bu barədə icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev açıqlama verib. İcbari tibbi sığortanın xidmətlər zərfinə süni mayalanma və orqan köçürmələri ilə bağlı məsələlər əlavə oluna bilər. Bununla bağlı çoxsaylı müraciətlər nəzərə alınaraq xidmətlər zərfinə müəyyən dəyişikliklər edilib. Bu barədə jurnalistlərə açıqlamasında icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev deyib. Bunlar böyük vəsait tələb edən bir sahələrdir. Biz düşünmüşük ki və hesablamalarımız da göstərir ki, müəyyən limitli bir həcmdə bunu başlamaq olar növbəti ildən. Daha sonra isə bizim imkanlarımız artdıqca bunları da genişləndirmək olar. Zaur Əliyev həmçinin bildirib ki, paytaxtdan həkimlər bölgələrə izam olunacaq. Artıq bununla bağlı layihə üzərində işlənilir. Bölgələrə işləmək üçün gedən həkimlərə əlavə ödənişlərin olması ilə bağlı təkliflər müzakirə edilir. Bunda məqsəd rayon sakinlərinin müalicə üçün Bakıya gəlməmələrini təmin etməkdir. Zaur Əliyev gələn ildən həkimlərin maaşlarında 2 hissəli artımın olacağını da bildirib. Yeni əmək haqqı pilotdan fərqli olacaq. Onu qeyd etmək istərdim, çünki pilotda bizim müəyyən dərəcədə üzləşdiyimiz çətinliklərdir, harada ki nəzərdə tutulmayıb, onu biz növbəti ildə artıq daha təkmilləşdirmiş şəkildə onu həyata keçirəcəyik. İki hissədə əsas ondan ibarətdir ki, bir həkimin sabit məbləği aldığı aylığı məvacib bu qalxacaq, bu sabit olacaq. Bir də ki, həkimin göstərdiyi fəaliyyətə görə onun əmək haqqısına əlavələr olacaq. Qurum rəsmisi bütün tibb məntəqələrində icbari tibbi sığortanın gələn ildən tətbiqi ilə bağlı hazırlıq işlərinin aparıldığını da bildirib. Zaur Əliyevin sözlərinə görə, ümumilikdə icbari tibbi sığorta ilə bağlı bütün sənədlərin sentyabr ayında təsdiqlənməsi gözlənilir. Əsasən bu IT infrastrukturun qurulması xəstəxanalarda və sığortalılar xəstəxanaya gəldiyi halda bunların qeydiyyatın elektron şəkildə aparılması və göstərilən xidmətlərin elektron şəkildə agentliyə təqdim olunması ki, onların əvəzində agentliyi xidmətlərə görə vəsaiti ödənişi həyata keçirə bilsin. Qeyd edək ki, bugün Azərbaycanda icbari tibbi sığorta sisteminin tətbiqinə dəstək Twinning layihəsinin bağlanış mərasimi keçirilib.